Və bir gün anlayacaqsan ki, sən artıq həyatının ən gözəl günlərinin bəzilərini yaşamısan. Sadəcə o vaxt bunun fərqində də olmamısan. Sən sonranın dalınca qaçırdın, sən çatmayanları sayırdın. Sən elə bilirdin ki, xoşbəxtlik bir gün gələcəyin bir ünvandır. Hər şey yerinə oturanda, hər şey mənalı olanda çatacağın bir yerdir. Amma sən gözlədiyin bu müddət ərzində sən bir gün bir də heç vaxt yanında olmayacaq insanlarla gülürdün. Sən illər sonra maşınla yanından keçib gedəndə içində bilmədiyin bir hiss oyadacaq küçələrdə, məkanlarda xatirələr yığırdın. Sən elə anların içində dayanırdın ki, o anlar köhnə gözəl günlər kimi hiss olunmurdu, ta ki keçib gedənə qədər. Bax, heç kimin demədiyi məsələ də elə budur. Sən heç vaxt xoşbəxtliyin içində dayananda onu tanımırsan. Çünki xoşbəxtlik çox vaxt böyük bir hadisə kimi gəlmir. Bəzən sadəcə adi, balaca, kiçik olur. Gözə batmır. Və elə buna görə də sən onu önəmsiz, görünməz sanırsan. Ta ki o vaxta qədər ki, o adi gün bir xatirəyə çevrilir və sən onu yenidən yaşamaq üçün hər şeyini verəcək hala gəlirsən. Amma indi hələ də gec deyil. Hələ də doğmalar var, hələ də anlar var, hələ şanslar var, hələ o adi günlər var ki, bir gün dönüb baxanda ən sevdiyim günlərdir deyəcəksən. Elə ona görə də həyatın nəyinsə başlamasını gözləmə. Həyat artıq başlayıb, sən artıq onun içindəsən, sən artıq yaşayırsan.